xoş gəltdir dəyərli kanal izləyicilərim. Bugünkü gün sizə Masazırda, Abşon rayonu, Masazır qəsəbəsində Masazırın tam girişində belə bir mənzillə tanış edəcəm. Mənzilimiz 2 otaqlı, yəni 1-2 yəcəlmə, dəqiq desək 57 kvadrat metr yaşayış sahəsi olan belə bir mənzildir. Mənzilimiz yerləşir Masazırın tam girişində. Yanacaq doldurma məntəqəsi ilə üzbərs. Yeni tikilən binada. Binamız, binamız. Deməli, e, kupçalıdır. Evlərə kupça verilib. Binada lift, qaz, bütün kabinallar, hamısı var. Deməli, giriş qapısı. Gördünüz bu giriş qapısıdır, dəyərli zənnədlər, giriş qapısından daxil olarkən belə bir studiya mətbəx deyək, belə. Və sol tərəfdə bel sanitar qovşağı və bir zal, bir yataq otağı. İndi isə ətraf, ətraflı sizə çəkib təqdim edəcəm. Giriş koridorundan sol tərəfdə belə bir sanitar qovuşaq, hamam otağı deyək. Ariston var. Evin kombisi var. Bir kombi, bir Aristonu. Evin telefon xətti var, internet var. Deməli, ə, giriş koridorundan Sağ tərəfdə belə bir qonaq otağı. Qonaq otağımız kifayət qədər itərincə deməli belə böyüklüyü var. Qonaq otağımızın yuxarı baş hissəsindən balkona belə bir çıxışı var. Evimizin balkonu səsi, kombisi gördünüz kimi Dəyərliz izlər. Evimiz orta təmirlidir. Yaşaqlı evdir. Gördüyünüz kimi 1 2-yə düzəlmə, bir daha təkrar edirəm. 1 2-yə düzəlmə otaq 57 kvadrat metr. Təmiz yaşayış şəraitində olduq. Yataq otağımıza yataq otağımızın pəncərəsi balkona baxır. Gördüyünüz kimi belə bir yataq otağı. Mənzilimiz o qədər də böyük deyil. Sadəcə olaraq 57 kvadrat metr olduğuna görə belə bir ölçüdə otaqlar bölünüb. Evimiz haqqında ətraflı məlumatı verdim yerləşdiyi yeri sizə bir daha söyləyim. Baxın göstərim sizə pəncərədən e, binanın arxa tərəfindən çəkiliş edirəm. Bu mənzərənin giriş hissəsidir, gördüyünüz. Astanovka yaxın, mərtəbəsi 2-ci mərtəbə. 7 mərtəbəli binanın 2-ci mərtəbəsi. Bir daha deyirəm, dəyərli izləyicilər, evimiz 57 kvadrat və kupçudur. İpoteka yararlıdır birbaşa. Onu da sizə xatırladım. Yəni ipoteka müştərilərimiz də çox-çox müraciət edirlər. Bəli, bu ev müqavilə deyil. Evin texniki pasportu olduğuna görə ipoteka müştərilərimizin nəzərinə çatdırım ki, evimiz ipoteka yararlıdır. Evimizin qiymət məsələsinə keçək. Dəyər izləcilər, evimizin qiyməti Bu gün ev sahibi tərəfindən deyilən qiyməti sizin nəzərinizə çatdırıram. Evimizin qiyməti 56000 manat təşkil edir. Real alıcıya ev sahibi tərəfindən endirim təklif olunur. Reallıq olarsa inşallah yəqin ki qiymət də razlaşmaq olur. Evdə bəzi əşyalar saxlamaq şərtiylə ev satışa çıxarılmışdır. Dəyərli izləyicilərim, kanalımıza abunə olmağı unutmayın. Yeni-yeni videolar yükləndikdə isə xəbərdar olmaq üçün bildirimləri açıq tutdum. İnşallah tezliklə yeni mənzillər, həyət evləri, bağ evləri çəkib sizə təqdim edəcəm. Video axıra kimi izlədiyinizə görə təşəkkür edirəm. Sağ olun, Allah məhəbbətiniz.